Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. Eradan əvvəl 8-ci əsrin əvvəllərinə aid Urartu Mixi yazılı qaynaqlarında Azərbaycan ərazisində İşquq elindən bəhs edilir. Urartu hökmdarı 1-ci Arigişdiyə aid kitabədə deyilir. İşquq elinə gedib çıxdım, orada dayandım. Məlum olur ki, bu el türklərin qədim ölkəsi olan İç Oğuz eli idi. Bu daş yazı Azərbaycan ərazisində İç Oğuzların daha qədimdən yaşadığını təsdiq edən yüzlərlə faktdan sadəcə biridir. Urartu dilində yüzlərlə sözün müasir Azərbaycan türkçəsində bugünə qədər qorunub saxlanması da həmin qədimliyin təsdiqidir. O əsrlərdən bugünə gəlib çatan sözləri tarixçi alim Ramin Əlizadə sadalayır. Urartu dilində, mən bir fakt deyim sizə, ata bugün türk dillərindəki işlədiyimiz kimi ata adlanır, ana ana adlanır, su su adlanır, yer yer adlanır, ev ev adlanır, qala qala adlanır, yer oba oba adlanır, el el adlanır. Yəni bunlar artıq 3000 illik bir dilin bugünə gəlib çatdığı örnəkləridir. Yəni biz buna rast gəlirik türk eposlarında da eyni olduğu kimi. Bu nəzəriyyə onu göstərir ki, türklər Orta Asiyadan Azərbaycana gəlməyib. Bu konsepsiya yanlışdır. Türk sözü ilk dəfə məhz ön Asiyada erkən yazılı mətnlərdə işlənib. Çünki dünya ədəbiyyatının qədim qatlarına nəzər saldıqda, Şumer xalqının böyük bir yazılı abidəsi Bilqames regionda türk kimliyinin vəsiqəsidir. Bu eposun indiki İraq adlandırdığımız iki sayarası coğrafiyasında ortaya çıxdığını görərik. Yəni bu Mesopotamiya Yunanları Mesopotamiya dediyi ərazidə meydana gəlmiş Şumer sivilizasiyasının bir məhsuludur. Şumer xalqının təfəkkürünün, onun o dini mifoloji təfəkkürünün ortaya qoyduğu böyük bir yazılı abidədir. Yəni Bilqamistan qədim türklərin dastanı varmı? Yoxdur. Dünya ədəbiyyatının ən qədim dastanıdır bu. Bilqames düşüncəsinə sahib olan Şumerlər regionda ən qədim türklərdir. Tarix Şumerdən başlayır. Bu sözlər isə dünyanın məşhur şumeroloqu Samuel Noah Kramerə məxsusdur. Onun Tarix Şumerdən başlayır kitabında qeyd olunur ki, dünya mədəniyyəti ilklərə görə Şumerlərə borcludur. Bugünkü məktəbin, parlamentin, əzacılığın, mətbuatın, musiqi mətnlərinin ilk nümunələri Şumerlərdə yaranıb. Dünyaya mədəniyyət öyrədib Şumerlər. Onların ilk tanıdığı ərazi Aratda, yəni Azərbaycan coğrafiyası olub. Şumerlərin əlaqəsi Azərbaycanla olub və Şumerlərin ən qədim əlaqələri sayılır bu. Məsələn, Azərbaycan ərazisində Aratda ölkəsi olub, Aratda şəhəri olub. Aratda hökmdarı ilə Şumerlərin, Şumer şəhər dövlətlərinin hökmdarları arasında əlaqələr olub. İstər hərbi, istər siyasi, ümumiyyətlə diplomatik əlaqələr. Ən əsasda bu əlaqələr nəyin üstündə qurulurdu? Ticari məqsədlərin, iqtisadi maraqların üstündə və elçilər mübadiləsi olub. Aratda Azərbaycan cənubunda yerləşən ilk dövlət qurumudur. Şumer-Azərbaycan əlaqələrinin yaşı 5000 ildən artıqdır. Layihənin ideya müəllifi və prodüseri Emin Musavi, mətni hazırladı Aida Eyvazlı, montaj Zamiq Babayev, redaktor İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.